Qazaq Yazıçılar Birliyinin istəyi əsasında əməkdar incəsənət xadimi şair Barat Vüsalın Akşinah Kəmərlinin 60 illik yubileyinə təbriki Mirvarid Dilbazi Məclisinin təqdimatında. Barat Vüsal Akşinah Kəmərliyə. Biraz mən də bilirəm qədim tarix təfsiri. Öz boynuma alıram bütün günah təksiri. Mən bilirəm haradadır ölümsüzlük iksiri. Məni Təbrizə apar, ay Akşinah Kəmərli. Görüm, mən də ölməzəm qoy, Akşinah Kəmərli. Biz iş qoşa südəmən bir ana döşlərindən, biz ik saray ucaldan viranə daşlarından, saçlarımda Qarabağ, saçlarında gördüm mən. Savalanın qarı tək qar, Akşinah Kəmərli. Görsünlər, savalanlar var, Akşinah Kəmərli. Biz ik bir bədəndəki, o iki ruh deyilən, bunu hardan anlasın o qara yuruh deyilən? Ana vətən birləşsin, qoy bir yolluq deyirəm. Bakı, Təbriz bir olsun, bir, Akşinah Kəmərli. Bir axmır mı Arazla Kür, Akşinah Kəmərli? Arazı yarıb, keçən körpüyə dönəcəyəm. Anası üstə qaçan körpəyə dönəcəyəm. Boz qurtlar ulaşan ölkəyə dönəcəyəm. Yurt deyə ulayacam mən, Akşinah Kəmərli. Hünərim var, ulama sən, Akşinah Kəmərli. Oğulmu burdan bura yurduna gedənməyən, öz doğma əcdadının qəbrinə yetənməyən, şəhriyarın qədrini ziyarət edənməyən, nə danışır kəbədən nə, Akşinah Kəmərli, çoxdur, dərdimiz çoxdur, hə, Akşinah Kəmərli. Özümə necə yaxın, uzağam, əlimdən tut, azadam, hoyuma yet, dustağam, əlimdən tut. Minildi, böyüməmiş uşağam, əlimdən tut, böyü, böyüt məni də gəl, Akşinah Kəmərli. Gəl birləşib, olaq bir yol, Akşinah Kəmərli. Səndə nə tapmışam ki, səndə ruhumu gördüm. Öz Allahına bağlı bəndə ruhunu gördüm. Səndə bölünməz xalqı, bütöv yurdumu gördüm. Əsl sevincim budur, bax, Akşinah Kəmərli. Bizimlə bölünməzdi xalq, Akşinah Kəmərli. Təbrizə tək barat yox, hamı, hamı getməli. Hər yetən insan deyil, yurd insanı getməli. Şeirimizin ustadı, Nərmanı getməli. Qovuşsun bir-birinə can, Akşinah Kəmərli. Özüm başına dönüm, can, can. Akşinah Kəmərli, özüm başına dönüm, can, Akşinah Kəmərli.